biri var idi, biri yox idi. Çox qədim zamanlarda tülkü və kirpi dostluq edirdilər. Aralarından su da keçmirdi. Birlikdə yeyir, birlikdə içir, birlikdə gəzirdilər. Amma tülkü özünü öyməyə başladı. Ay mən eləyəm, beləyəm, belə ağıllıyam, belə hilə gərəm. Sən isə kirpi çox sadə dilsən. Kirpi buna az dözdü, çox dözdü. Axırda təngə gəldi, tülkünün belə hərəkəti onun xətrinə dəyirdi. Bir gün onlar yenə də sakitcə söhbət edirdilər. Birdən tülkü yenə də başladı. Mən elə ağıllı, elə dəcələm ki, insan məni ömründə tuta bilməz. Mənim fəndlərimin sayı hesabı yoxdur. Doğrudan, deyə kirpi təəccübləndi. Doğrudan, doğrudan, deyə tülkü onu inandırdı. Ha, ola bilər. Gəl birlikdə canavar quyusuna gedək, bir şey yiyək, hə? Tülkü razılaşdı. O günlərdə silahlı ovçular canavar ovuna çıxırdılar. Buna görə də belə quyuları qazırdılar. Dərin quyunun dibinə ləzzətli yeməklər qoyur, üstünü isə küknar budaqları ilə örtürdülər. Canavar ya da tülkü ora hoppanır, yeməkləri yeyir, amma oradan çıxa bilmirdilər. Ovçu onları tutur, dərisini soyur, satıb pul qazanırdı. Deməli belə, onlar canavar quyusunun yanına gəldilər. Sürüşüb içinə düşdülər və qarınlarını doyurmağa başladılar. Doyunca yedikdən sonra tülkü yenə öz bicliklərindən dəm vurmağa başladı. Kirpi az qulaq astı, çox qulaq astı, axırda dedi. Mən isə yalnız bir biclik bilirəm. Nə etməli, belə səfəyəm. Qulaq as, tülkü, biz burada necə çıxacağıq, hə? Bəlkə fəndlərindən birini işlədəsən. Nə deyim ki, gəl sınayaq, dedi tülkü. Hoppandı, dırmandı, üz aşağı yumalandı. Çıxa bilmədi. Ağlına fənd də gəlmirdi, dilxor oldu. Sakit durmuş kirpi isə birdən özünü xəstəliyə vurdu. Ah, tülkü, deyəsən çox yemişəm. Qarnım elə ağrıyır ki, gəl görəsən. Bəlkə sən burnunla onu sığallayasan, ola bilsin ki, keçdi. Tülkü burnunu onun qarnına yaxınlaşdırdı. Kirpi də eləmə tənbəllik yumağa döndü. Tikanları tülkünün üzünə yapışdı. Tülkü başını silkələməyə başladı. Elə fırlatdı ki, kirpi quyudan çölə düşdü. Quyudan çıxan kimi kirpi üst başını çırpdı, quyuya yaxınlaşdı. Görürsən, tülkü, mən ancaq bir fən işlətməklə canımı qurtardım. Sən isə saysız hesabsız bicliklərinlə hələ də quyudasan. Tülkü yalvarmağa başladı. Kirpi qardaş, nə olar mənə kömək et. Kirpinin bir vaxtlar dostluq etdiyi tülküyə yazığı gəldi. Yaxşı, sən kömək edərəm. Hərçənd ki, sən özün də çox fənd bilirsən. Ağlını da işlədə bilərsən. Qulaq as. Özünü ölülüyə vur. Tərpənmədən uzanıb qal. Ovçu gəlib səni görəcək, quyuya düşəcək. Sən isə nəfəs də alma. Ayaqlarını öl kimi uzat. Onda o səni yuxarı tullayacaq. Sən də durub qaçarsan. Hər şey kirpinin dediyi kimi də oldu. Ovçu gördü ki, tülkü ölüb. Quyruğundan tutub quyudan bayra atdı. Tülkü durub arxasına baxmadan qaçdı. Bax bu yolla kirpi yalnız bir fəndlə özünü də, tülkünü də xilas etdi. Lakin onların arasındakı dostluq o vaxtdan bəri səngidi. Bugünkü nağılımız da sona çatdı əziz ballarım. Kanalımıza abunə olmağı unutmayın.